Son zamanlarda təkcə mənim yox, yəqin ki sizin də önünüzə bu tərzdə videolar çıxıb, yəni Instagramdan pul qazanmaq, Instagramı biznesi çevirmək və s. tərzdə müxtəlif şəkildə videolarla qarşılaşırıq. Xüsusilə maraq dairəmiz internetdən pul qazanma olduğuna görə sosial media bizə bu cür şeyləri göstərir və məsələ orasındadır ki, belə bir şey həqiqətən də mümkündür. Yəni Instagramdan pul qazanaraq onu bir biznesi çevirmək həqiqətən də mövcuddur. Özellikle Reels videoları aktivleşenden sonra Instagram hesablarının sürekli şekilde trafik alması ve tez bir şekilde büyümesi onların artık kısa müddette yüksek izleyici kütlelerine çatmasına sebep oldu. Ve bunun neticesinde de həmin izleyici kütleleri insan olduğuna göre müxtəlif reklam verenlerin dikkatini çekir. Neticede, eğer yüksek bir izleyici kütleleriniz varsa, həmin kütlə sayesinde bazı bizneslerden veya kampanyalardan reklamlar alarak ödənişler elde edebilirsiniz. Üstelik bunu təkcə bir dəfəlik yox, aylıq, həftəlik və daha uzun müddətli anlaşmalar şəklində həyata keçirə bilərsiniz. Birazdan necə sıfırdan başlayıb bu mərhələyə qədər gəlib çıxa biləcəyinizi anladacağım, amma ondan əvvəl deyim ki, əgər yaxşı bir bəyəni sayısı və istək görsəm, sıfırdan Instagram bir hesabı açaraq onun üzərindən pul qazanmağa çalışacağım. Və təbii ki, qazandığım təcrübələri və nəticələri də sizinlə paylaşacağım. Ona görə də, əgər xoşunuza gəldisə videonu bəyənməyi və kanala abunə olmağı unutmayın, biz də başlayaq. Deməli, öncə təbii ki, bizə reklam alabilmək üçün bir Instagram səhifəsi lazımdır və bu Instagram səhifəsi də azı 2500-3000 takipçiyə çatmalıdır. Bu izləyicilərə qazanmaq üçün Reels videolarından istifadə edəcəyik və hal-hazırda da demək olar ki, Instagramda ən çox hit alan, trafik alan paylaşım növü Reels videolardır. Ona görə də ilk növbədə özümüzə bir niş seçməliyik ki, həmin nişdə bir hesab açaq və hesab açdıqdan sonra o tərzdə paylaşımlar edək. Burada mənim məsləhət gördüyüm sizə yaxın olan və yaxud xoşladığınız bir nişdən irəliləmək idi ki, irəlidə davamlı bir şəkildə postlar paylaşmaq üçün motivasiyanız olsun və sıxılmayasınız. Amma bir tərəfdən də istəsəniz, ChatGPT-yə yazıb ən çox axtarılan və yaxud ilgi görən nişləri tapa bilərsiniz. Mənim gördüyüm qədərilə isə hal-hazırda Instagramda ən çox aktiv olan nişlər motivasiya, pul qazanma və tədrisdir. Yəni bu üç nişdə olan səhifələr çox yüksək izləyicilər və kütlələr əldə edirlər. Elə bu göstəricilərdən də sizin də ən az bir motivasiya səhifəsini izlədiyinizi deyə bilərik. Elə isə ilk işimiz olan nişi seçməyi tamamladıqdan sonra növbəti işimiz profil hazırlamaqdır. Profili hazırlayanda sadə bir addan istifadə etmək lazımdır və həmin kütlənizin axtardığı sözcüklərin, yəni kəlmələrin həmin adın içində olması vacibdir. Məsələn, əgər motivasiya səhifəsidirsinizsə, motivasiya və yaxud uğur bu kimi kəlmələrin ad içində olması yaxşıdır. Üstəlik, adların daxilində addan xətt, nöqtə və bu kimi işarələrin olmaması yaxşıdır, çünki sadə və bütöv bir ad olduqda daha çox yadda qalır. Üstəlik, adınızı seçəndən sonra ona uyğun bir profil şəkli, yəni logo hazırlamalısınız. Yenə də logonun hazırlamasında çalışın ki, sadə olsun və yüksək kontrastlı rənglərdən istifadə etməyə çalışın. Məsələn, qara, sarı, ağ, qara və bu kimi sadə və qəşəng görünən rənglərdən istifadə etməyə çalışın. Profil şəklini hazırladıqdan sonra növbəti işimiz bio-nu hazırlamaqdır. Yenə də bio-ya bir neçə kəlməlik sözlər yazaraq və bəzi emojilərdən istifadə edə bilərsiniz. Bio-da hashtaglərdən və s. şeylərdən istifadə eləməyin, çünki bunun sizin səhifənizə heç bir təsir olmayacaq. Profil məsələsini həll elədikdən sonra növbəti işimiz tapdığımız nişdə videolar hazırlamaqdır. Təbii ki, Reels videoları hazırlayacağıq və bu videoları hazırlamaqda bizə InShot, CapCut kimi proqramlar yardımcı ola bilər. Bu proqramlarda axtardığımız nişdə və onlara uyğun Reels videoları arasındakı səslərdən və yaxud sözlərdən, hətta fikirlərdən istifadə edərək yeni videolar yarada bilərik. Məsələn, sizə uyğun bir səhifəni izləyin və onun Reels videolarına baxın və ona uyğun fərqli təzə videolar hazırlamağa çalışın. Burada bir şey diqqət eləmək lazımdır ki, heç vaxt başqa insanların yüklədiyi videoları yükləyib öz hesabınızda paylaşmayın və yaxud başqa şəbəkələrdə olan videoları hazır şəkildə yükləyib öz videonuzda paylaşmayın, çünki hesabınız shadow ban deyilən bir ban vasitəsilə banlana bilər ki, bu da sizin izləyicilərinizin və etkileşiminizin azalmasına səbəb ola bilər. Yəni, qısacası məqsədimizdən tamamilə əks istiqamətdə irəliləmiş ola bilərik. Ona görə də videoları özünüz hazırlayın və əgər vaxtınız yoxdursa, xüsusi bir gün ayıraraq, məsələn, bazar günü ayıraraq bir həftəlik postları hazırlaya bilərsiniz. Postların uzunluğu, qısalığı o qədər də vacib deyil, çox zaman 15 saniyəlik bir video olması tövsiyə olunur, çünki insanlar ekrana çox uzun müddətdə baxmağı xoşlamırlar, yəni ən azından bir yerə uzun müddət baxmağı xoşlamırlar. Ona görə də paylaşımlarınızın ilk 3 saniyəsi çox önəmlidir. Bu ilk 3 saniyədə cəlb edici videolardan və cəlb edici şəkillərdən və yaxud yazı stillərindən, fontlarından istifadə edə bilərsiniz ki, insanları ekranda tuta biləsiniz. İnsanları 3 saniyə ekranda tutduqdan sonra çox güman ki, onlar sizin postunuzu axıra qədər qulaq asmış olacaqlar və ondan sonra scroll edib keçəcəklər. Bu da sizin hesabınızın daha irəli çıxmasına, daha çox hit almasına səbəb olacaq. Postlarımızı hazırladıqdan sonra növbəti işimiz davamlılıqdır. Yəni, hər gün paylaşım eləmək. Ən azından bir ay ərzində hər gün videolar paylaşmaqla hesabınızı irəli çıxara bilərsiniz.
Xüsusilə bu işə yeni başlayanların etdiyi ən böyük səhvlərdən biri davamlılıq pozmaqdır. Yəni sosial medianın, xüsusilə də Instagramın ən çox xoşladığı şey davamlılıqdır və paylaşımlarınızdan asılı olmayaraq nə qədər çox davamlı paylaşım edəsəniz, Instagram sizi bir o qədər çox ona çıxaracaq. Və sonda müəyyən bir izləyici kütləsinə, təxminən 2500, 3000 və yaxud bundan çox izləyici kütləsinə çatdıqdan sonra artıq sizə reklam verəcək insanlar axtara bilərsiniz. Bunu deməyin təbii ki, bir neçə yolları var. Birinci yöntəm təbii ki, siz bu qədər kütləyə sahib olduqdan sonra çox zaman reklam verənlər özləri sizi axtarıb, sizlə əlaqə saxlayacaqlar, amma onlar bunu eləmirlərsə, təxminən 3000 izləyiciyə çatdıqdan sonra özünüz artıq səhifələr axtara bilərsiniz. Əvvəlcə sizin səhifənizə uyğun olan səhifələr tapın. Məsələn, motivasiya səhifəsisinizsə, həmin səhifəyə uyğun səhifələr tapın. Daha sonra onların storylərində və paylaşımlarında reklamlar axtarmağa çalışın. Reklamları tapdıqdan sonra həmin reklam verən insanlarla əlaqəyə keçin. Bu Telegram üzərindən, mail üzərindən, WhatsApp üzərindən, hətta Instagram üzərindən ola bilər. Əlaqə keçdikdən sonra sizin də belə bir səhifəniz olduğunu və reklam edə biləcəyinizi, xüsusilə də ucuz qiymətə, yəni uyğun qiymətə reklam edə biləcəyinizi deyin. Təşrif etdikdən sonra təbii ki, bəziləri geri dönüş eləyəcək, bəziləri eləməyəcək, bu normal haldır. Ona görə də davamlı şəkildə, necə ki davamlı şəkildə post paylaşırıq, o cürdə təşriflər eləməyə hazır olmalıyıq. Və nəticədə sizin hesabınıza müxtəlif şəkildə reklamlar verməyə çalışan insanlar olacaq və bu sırada hesabınız yenə də böyüməyə davam etdiyinə görə irəlidə daha çox reklam verənlər tapmış olacaqsınız. Üstəlik bu reklam verənlər sizə təkcə bir dəfəlik olaraq reklam verməyəcəklər, aylıq, həftəlik və daha uzun müddətli reklamlar vermiş olacaqlar. Ümumi olaraq Instagramdan pul qazanma alqoritması bu şəkildə idi. Əgər sizə də maraqlıdırsa, kanalımda bu tərz videolar paylaşıram, istəsəniz nəzər sala bilərsiniz. Hələ isə bu qədər, digər videoda görüşmək ümidi ilə.